Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Nazperi Dostəliyevanın oğlu Əli ölümündən 6 ay keçir. Biri az xəbər verir ki, oğlunun vəfatından sonra efirlərdən uzaqlaşan sənətçi ilk dəfə efirə çıxıb. O, ATV kanalında Zaur Nəbioğlunun verilişində qonaq olub. Veriliş sabah efirə gedəcək. Verilişdən olan anonsu təqdim edirik. Allah rəhmət eləsin. Amin, amin. Allah səbir versin. Yeri cənnət olsun. Amin, amin inşallah.